Qarabağdan könüllü şəkildə Ermənistan'a gedən Ermənilərin geri dönüşü ilə bağlı fərqli yanaşmalar səslənir. Ancaq bura da onların hansı şərtlərlə geri qayıdışa aydınlaşmalıdır. Sözsüz ki, onların kütləvi şəkildə qayıdışının əleyhinəyəm. Onlar ərazimizdən öz istəkləri ilə gedib. Soyqırımna məruz qalmış, çox sayda yaxınlarını Xocalı soyqırımı vaxtı itirmiş Azərbaycan vətəndaşı kimi bunu deyirəm. Azərbaycanın Qarabağ bölgəsində yaşayanların içərisində əli Azərbaycanlıların qanına batmayan, soyqırımı və işğalda günahı olmayan erməni yoxdur. Hamısının bu məsələlərdə iştirakli günahı var. Yeni Sabah az məlumat verir ki, bunu Milli Məclisin deputatı Elman Məmmədov deyib. O əlavə edib ki, vaxtilə Azərbaycanlılara qarşı həmin ermənlər əlində silah döyüşüb, bəziləri isə onlara yardım edib, kimlərsi də Azərbaycanlılara qarşı döyüşənlərin ailə üzvü olub. Azərbaycana qarşı 30 ildən artıq müddətdə aparılan işğalçılıq müharibəsində soyqırımında orada olan ermənlərin günahı var. Ona görə də onlar ərazimizdən çıxıb gediblər. Prezident İlham Əliyevində elan edib ki, Azərbaycan dövlətinə və xalqına qarşı cinayət törətməmiş, ölkə vətəndaşlığını qəbul edən, qanunlarına tabe olan 1988-ci ilə qədər Qarabağda yaşayan ermənlərin ərazimizdə yaşamasına razılıq var. Deputatın fikrincə ən yaxşı variant təxribatçı ermənlilərin ərazimizə buraxılmamasıdır. Bununla bağlı təkliflərlə çıxış edən Avropa Parlamenti, Avropa İttifaqı və başqa təşisatlar yaxşı olardı ki, Azərbaycanın daxili işlərinə müdaxilə etməsin. Elman Məmmədov hesab edir ki, Azərbaycan öz ərazisində suverenliyi tam təmin edib. Burada Qərbi azərbaycanlularla bağlı aparılan müqayisə də qüsurludur. Qərbi Azərbaycanlıların tarixi ata-baba yurdlarına, indiki Ermənistana qayıdışı onların fundamental haqqıdır. Ermənistan rəhbərliyinin ermənilərin də güya vaxtilə Azərbaycan ərazisində yaşadığı bölgələrə qayıtmasını şərt kimi irəli sürməsi heç bir tarixi fakta əsaslanmır. Səbəb isə ermənilər bu ərazilərə sonradan Çar Rusiyası tərəfindən yerləşdirilib. Qərbi Azərbaycan və İrəvan isə tarixi Azərbaycan torpağıdır. Burada 1988-ci ilə qədər, yəni Ermənistanın həyata keçirdiyi sonuncu deportasiya siyasətinə qədər yüz minlərlə Azərbaycanlı yaşayıb.